Müəllif Nizami Qərib. Eşq dərdi. Deyirlər, məhəbbət azad bir quşdur. Bəs nədən ürəyim qəfəsdə qalıb? Nə qədər uçsa da ətri yanımdan sinəmə çəkdiyim nəfəsdə qalıb. Yaşaya bilmədi balıq vüsalım. Bir acı həsrətin toruna düşdü. Bəlkə də nə vaxtsa çiçək açardı, sevincim kədərin qoruna düşdü. Elə bir dərddir ki, eşq bildiyimiz. Təbib də, loğman da, dərman da özü. Baş açmaq çətindir sirrindən valla. Müqəssir də özü, fərman da özü.